Əziz müəllimlərimiz, indi siz bu vəsaitlərlə bir-bir tanış edeyim. Hərflərə və rəqəmləri öyrənək. Bunlar hər birinizdə ola bilər və mən bunu vəsait halına, toplum şəkildə belə vəsait halına salmışam. İndi sizə bir-bir göstərim. Xüsusən də məktəbə qədər uşaqlar üçün bu vəsait çox yararlı olacaq. Hərf qeyd olunub, rəngləmə üçün hərfə uyğun meyvə və şiir. Bu 32 hərfin 32-sinə də aiddir. Baxın bu formada. Görürsünüz, hər biri üçün rəqləmə və hərif şiir daxildir. Görürsünüz bu formada hər biri üçün. Daha sonra isə rəqəmlərə keçid edirik. Hər bir rəqəmə aid rəsim rəqləmə üçün və rəqəmin özü keçdikcə Məktəbə qədər şagirdlər bu vəsaitlərdən və həmçində birinci sinif şagirdləri də bu vəsaitdən istifadə edə bilərlər. Bu formada hərflər bitənə qədər və sonra isə bu formada tapşırıqlardır. Artıq rəqəmlər bitdikdən sonra bu formada tapşırıqlardır. Buradan nöqtələrin üzərindən gedərək 3 rəqəmini yazırlar. Daha sonra 3 dairəni rəngləyirlər. Görürsünüz, 3 heyvanı rəngləyirlər. Buradan 3 rəqəmini dairəyə alırlar. Və buradan isə sərbəst rəsim olaraq 3 top şəkli çəkirlər. Bu tapşırıq tüm rəqəmlərə aiddir. Baxın, görürsünüz, 7 və ardıcıl olaraq davam edir. Bu formada bizim vəsaitimizdir.